Salam əleyküm, hər vaxtınız xeyir. Mən Nihat Cəfərli. Yenidən sizlərlə belə bir maraqlı məsələ həll edəcəm. Və gördüyünüz kimi məsələ sürət məsələlərinə aiddir. Mərhələli məsələdir, biraz uzun ola bilər. Diqqətlə dinləyin sualı. Deməli, sual fidan və əldən danışır və bizə burada iki dənə situasiya verib. Birində əks istiqamətdə qaçmaqdan danışır. Birində isə eyni istiqamətdə qaçmaqdan danışır. Biz də hər iki düsturu yazırıq. S bərabərdir. V1 üstəgəlik V2 vur T. Bu, əks istiqamətli hərəkətin düsturu. Bir dənə bilirik, S bərabərdir. V1 minus V2 vur T. Bu da eyni istiqamətli hərəkətin düsturudur. Bizə informasiya verir ki, əks istiqamətdə qaçarsa 10 dəqiqə sonra aradakı məsafə 1 kilometr 250 metr. Yəni, 1 kilometrimiz 1000 metrdir. Yəni, baxın, zaman nə verir bizə? 10 dəqiqə sonra məsafə nə olar? 1 kilometr 250, yəni 1250 metr olar. Məsafə var, zaman var, amma sürətlər bilinmir. Amma onlar eyni istiqamətdə qaçarlarsa, zaman nə verir bizə? 10 dəqiqə. 10 dəqiqə sonra 50 fidandan 150 metr öndə olar. Bu da V1 çıx, V2 bəlli deyil. V1 üstə gəl, V2 bəlli deyil. Deməli, bizə baxın, əks istiqamətli hərəkətdə zaman və məsafə, eyni istiqamətli hərəkətdə zaman və məsafə veririz. Düzdür. O zaman biz nə edirik? Bax, burada deyirik ki, bax, bu isə. Burada V1 üstə gəl, V2 nəyə bərabərdir? V1 üstə gəl, V2 bərabərdir. Yəni, 1250 böl 10-a, yəni 125-ə. Buradan da V1 minus V2 nəyə bərabərdir? 150 böl 10-a, yəni 15. Və burada sizin üçün bir sistem kəlinlik yaramış olur. Yəni, əli ilə fidanın sürətləri cəmi və sürətləri fərqli. Və bu sistem kəlinliyi də alt-alda toplayırsınız. Plus V1, plus V2, minus V2, bunlar sıfırlanır, ancaq bunlar qalır. Yəni, 2 dənə V1 bərabərdir 125-15-in cəmi 140-a, V1 də bərabərdir 140/2, 70-ə. Demək ki, V1 70-də gətirir, bu da V1-in yerinə yazdım 70. 70-in üzərində nə gələndə 125-liyir? 55. V2-də oldu 55. İndi burada deyir ki, fidan 50 fidandan öndə olar. 50 fidandan öndədirsə, deməli, 50 sürətlidir. Yəni, bu 50-nin sürətli, bu da fidanın sürətli, görürsünüz. Və sual bizdən fidanın sürətini soruşur və cavabımız nə olur? 55 metr bölü dəqiqə olmuş olur ki, bax, bu sual da bu cür həll olan bir sual olmuş. Oldu.